Fərqi yoxdur o tayla bu tayın. O tayın xalqı həman bizdir elə. Nə Bakı, nə Naxçıvan, nə Qarabağ, onların hamısı Təbrizdir elə. Bu tayın qəlbi o tayla döyülür. Sizin ümmət bizim ümmətdir elə. Təbrizin anlayır həsrətini, Bakı da Təbrizə həsrətdir elə. Düzdür sərhət qoyulubdur arada, eli eldən ayırıb astarada, çəkələr bağışımızı cəddara da, bir eluq Azər elimizdir elə. Acılardan güc alıbdır təbimiz, həsrətindən paralanmış ləbimiz, inşallah yaxşı olar mətləbimiz, hələ ki ürəkdən iyyətdir elə. Kəs deyənməz elimiz fərqlidir, söy deyənməz dilimiz fərqlidir, kim desə məhvilimiz fərqlidir, bil ki ölmək ona caizdir elə. Fərqi yoxdur ya Bakım ya Təbrizim, o da candır, bu da candır əzizim. Toyumuz bir, yasımız birdir bizim, sizin adət bizim adətdir elə. Bir canıq cismidir ki ayrı yaşır, el qəmin sinədə bir candı daşır. Ruh bu taydan o taya daimaşır, şövqümüz görməyə Ləbrizdir elə. Əlindən alsanız da təhsilini, Türk unutmaz et zaman öz dilini, şeiri ilə ananın naz dilini, sevməyi Şəhriyar öyrətdi elə. Faydamız sünnətimiz birdi bizim, dilimiz söhbətimiz birdi bizim, elimiz ümmətimiz birdi bizim, payız orada bizə payız elə. Raminin şeiri düz səfib yarama, gecə keçmiş yuxu dönmüş harama, Şəhriyar, sən bir ayrı dərd arama, ayrılıq dərdi ağır dərddir elə. Çalaşıq sazıbı gəl bir haraya, Raminin şeirini göndər otaya, orada ki səs verən oldu bu haya, yenə bu şeiri yazan sizdir elə. Sizdir elə, əla, var ol, var.